Hörmətli cənab prezident, hörmətli qonaqlar, xanımlar və cənablar. Bir daha xoş gəlmisiniz. Bu sizin ölkəmizə ilk rəsmi səfərinizdir. Əminəm ki, səfərin müsbət nəticələri olacaqdır. Biz iki tərəfli gündəlikdə duran mövzular, regional məsələlər, o cümlədən Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığa aid geniş müzakirələr apardıq. Tərəflər arasında yüksək səviyyədə qarşılıqlı anlaşma mövcuddur. Ölkələrimiz arasında siyasi münasibətlər uğurla inkişaf edir. Çexiyə Respublikası Prezidentinin Azərbaycana rəsmi səfəri daha da güclənən siyasi dialoqun göstəricisidir və digər sahələrdə də münasibətlərin inkişaf etdirilməsi üçün yaxşı imkan yaradır. İqtisadi əlaqələrin inkişafına hər iki tərəf böyük maraq göstərir. Bugün biz Çexiyə-Azərbaycan biznes forumunda iştirak edəcəyik. Bilirəm ki, Çex iş adamlarından ibarət böyük nümayəndə heyəti cənab prezidenti müşayiət edir. Əminəm ki, işgüzar dairələr birgə işləmək üçün bir çox imkanlar əldə edəcək, sərmayə imkanlarını və birgə layihələrinin həyata keçirilməsi imkanlarını araşdıracaqlar. Münasibətlərimizin həmçinin regional ölçüsü də var. Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq həmçinin ikitərəfli münasibətlərimizin bir hissəsidir. Biz Çexiyə tərəfinə Avropa İttifaqı Azərbaycan tərəfdaşlığına verdiyi dəstəyə görə olduqca minnətdarıq. Hazırda biz Şərq tərəfdaşlığı proqramında iştirak edirik və ümidvarıq ki, bu proqram nəticəsində Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlər daha da sıx olacaqdır. Enerji əməkdaşlığımız iki tərəfli gündəliyimizin bir hissəsidir. Çox şadıq ki, Azərbaycanın karbohidrogen resursları artıq Çexiyə Respublikasının bazarına çıxarılır. Ümidvarıq ki, bu əməkdaşlıq növbəti illərdə daha da artacaqdır. Hazırda biz neft ixrac edirik. Lakin gələcəkdə qaz sektorunda da əməkdaşlıq iki tərəfli münasibətlərimizin bir hissəsi olacaq. Xüsusilə nəzərə alsaq ki, bu ilin əvvəlində Avropa İttifaqı ilə Azərbaycan arasında Cənub Qaz Dəhlizi haqqında birgə bəyannamə imzalandı. Avropanın enerji təhlükəsizliyi və Avropa ilə enerji əməkdaşlığı Avropa İttifaqı-Azərbaycan tərəfdaşlığının gündəliyində daim duran məsələlərdir. Bugün biz həmçinin regional məsələləri, o cümlədən regional əməkdaşlıq və təhlükəsizlik məsələlərini müzakirə etdik. Mən cənab prezidentə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və danışıqlar prosesi haqqında məlumat verdim. Uzun illərdir ki, Azərbaycan əraziləri işğal altındadır. Azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti nəticəsində 1 milyon azərbaycanlı qaçqın vəziyyətinə düşüb və ərazimizin 20%-i demək olar ki, 20 ildir işğal altındadır. BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrində erməni silahlı qüvvələrinin ərazilərimizdən qeyd şərtsiz və dərhal çıxarılması tələb edilir. Təhlükəsizlik Şurasının 4 qətnaməsi icra olunmamış qalır. ATƏT-in qərarları Avropa Parlamentinin, Avropa Şurasının və digər beynəlxalq təşkilatların qətnamələri eyni tərzdədir və eyni məna daşıyır. Münaqişə beynəlxalq hüquq normaları əsasında həll olunmalıdır və Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. Bundan sonra regionda sülh bərqərar olunacaq. Yenə də təkrar etmək istəyirəm. Mən cənab prezidentə danışıqlar prosesi haqqında məlumat verdim və ümidvar olduğumu bildirdim ki, münaqişə beynəlxalq hüquq normaları əsasında öz həllini tapmalıdır. Ümumiyyətlə bildirmək istəyirəm ki, fikrimizcə ölkələrimiz arasında münasibətlər çox müsbətdir. Münasibətlərimiz olduqca güclü tərəfdaşlıq ruhunda inkişaf edir. Əminəm ki, cənab prezidentin səfəri və səfəri nəticələri bu tərəfdaşlığı gücləndirəcək və biz tərəfdaşlıq və dostluğu daha da inkişaf etdirəcək. Cənab prezident, bir daha xoş gəlmisiniz.
Cənab prezident, xanımlar və cənablar, mənə söz verdiyinizə görə təşəkkür edirəm. Cənab prezident, dəvətinizə görə minnətdaram. Bu mənim Çexiya Respublikasının prezidenti kimi ölkənizə ilk səfərimdir. Prezident Vaslav Klaus Azərbaycan dövlət başçısının iki ölkə arasında münasibətlərin yaxşı səviyyədə olması və dostluq xarakteri daşıması fikri ilə tam razı olduğunu vurguladı. O, bunun aparılan danışıqlarda da özünü qabarıq bir üzə verdiyini dedi. Mən sadəcə onu təkrar etmək istəyirəm ki, ölkənizə səfərimlə Azərbaycan və Çexiya xalqlarına aydın işarə verirəm ki, biz Azərbaycan-Çexiya, Çexiya-Azərbaycan əlaqələrinin bütün sahələrdə, o cümlədən siyasi, iqtisadi, mədəni sahələrdə genişləndirilməsində olduqca maraqlıyıq. Bu, mənim 3 günlük səfərimin əsas məqsədi və marağını təşkil edir. Cənab prezident, biz bura açıq ürəklə gəlmişik. Biz bura ölkənizi daha yaxından tanımaq, anlamaq üçün gəlmişik. Azərbaycanın son illərdə qazandığı nailiyyətlər barədə məlumatlı olduqlarını bildirən Çexiyanın dövlət başçısı paytaxt Bakı ilə yanaşı regionlardakı inkişafı da görmək imkanından məmnun qaldıqlarını dedi. Prezident Vaclav Klaus Azərbaycan-Çexiya münasibətlərinin daha da inkişafı ilə bağlı bir sıra məsələlər barədə də fikirlərini diqqətə çatdırdı. Ermənistanla olan ağrılı münaqişədən xəbərimiz var və bu münaqişənin həllinə kiçik də olsa öz yardımımızı vermək istərdik. Avropa İttifaqının son şərq tərəfdaşlığı proqramına da xüsusi diqqət yetiririk. Çexiya Respublikası bu ideyanın ərsəyə gəlməsində təşəbbüskarlardan biri olub. 2 il bundan öncə şərq tərəfdaşlığı proqramı ilə bağlı Praqada görüş keçirildi və biz o zaman orada görüşdük. Cənab prezident, sizə həmin vaxt söz verdim ki, səfər edəcəm və budur, bugün artıq buradayam. Cari ilin sonunda Varşavada keçirilməsi nəzərdə tutulan Şərq Tərəfdaşlığı Sammitini səmimiyyətlə arzulayırıq. Ümid edirəm ki, bu tədbir Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətləri daha da inkişaf etdirəcək. Cənab prezident, sizi əmin edə bilərəm ki, ölkələrimiz arasında münasibətlərin, o cümlədən Avropa ilə Azərbaycan arasında olan əlaqələr bizim marağımızdadır. Çox sağ olun.